günlərdə Estetika və Tibbi Kosmetologiya Akademiyasının təşəbbüsü ilə Dostluq Yarışı adlı müsabiqə keçirilib. Müsabiqənin keçirilməsində əsas məqsəd ölkəmizdə saç stili, vizaj və dırnaq dizaynı kimi sahələrin inkişafını təmin etmək, eləcə də yeni başlayan ustaların yeni təcrübələr qazanmasına dəstək olmaqdır. Dostluq yarışı adlanan müsabiqədə saç ustaları, vizajistlər, eləcə də dırnaq dizaynı ilə məşğul olan ustalar iştirak ediblər. İştirakçılar içərisində Emi Manikür və Dizayn Məktəbinin nümayəndələri bir-birindən gözəl, müthiş və göz oxşayan dırnaq işləri təqdim ediblər. Emi Manikür və Dizayn Məktəbinin rəhbəri Kseniya Kukova əməkdaşları ilə birgə belə bir yarışmada iştirak etdikləri üçün məmnun olduğunu bildirib. Bizim qızlar bugün bu müsabiqədə iştirak edirlər. Onlar professionallıqlarını yüksək səviyyədə nümayiş etdirirlər. Biz istərdik ki, şəhərin bütün ustaları təcrübələrini artırmaq üçün bizə müraciət etsinlər və biz bu müsabiqədə iştirak edərək onu göstərdik ki, bütün salonlarda 100% professionallıqla işləyə bilərik. Sonda hər nominasiya üzrə qaliblər ən yüksək xal toplamış iştirakçılar, eləcə də Emma Manikür və Dizayn Məktəbinin əməkdaşları diplomlarla təltif olunublar.